أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، demek bundan evvel bidat olan tekfir növləri hakkında danıştık da birinci həftə, düzdür mü? Birinci dersi. Və dedik, bidət olan təkfir növlərindən birini danışdıq. Nə idi onun adı? Məəl ilə, yəni nəticə, sonuç ilə olan təkfir. Nədir məəl ilə olan təkfir? Məəl təkfiri nədir? Nədir Rüfət? Nə başa düşürsən məəl deyəndə? Bilən var. Subutun təsdiq olunmuş ki, o onun təkfir olunduğu burada təsdiq edildiyi də, yəni həqiqətən o üzrə də o məl 10 nəticədədir inşallah. Yox. Yəni mən tələb eləmirəm bu tərifi verəsiz qəti şəkildə. Necə başa düşmüsünüzsə elə. Necə başa düşmüsünüz məl təkfiri? Lore dildə. Sən bilirsən qoca. Məəl təkfiri, yəni o şeydir ki, bir adam bir söz deyir, bir əməl edir, sözün özündə küfür yoxdur. Bir söz deyir, söz küfür söz deyil. Ancaq sözün nəticəsi, sözün sonucu küfrü gərəkdirir, küfrü tələb edir. Həmin adam bu nəticəyə, bu sonuca etiqad etmədi müddətcə bundan nədir? Sorumlu deyil. Aydındır mı? Məsələn, misal verdik. Bir adam deyir ki, böyük şirkdə cəhalət üzürlüdür. Bu sözün özündə küfür var mı? Yoxdur, küfür olan bir söz deyil, düzdür mü? Çünki sələfin sözüdür bu. Böyük şirkdə cəhalət üzürlüdür sözü. Bunun nəticəsi, təvili, sonucu ona aparırsa ki, bu onu qəst edir ki, böyük şirkdə cəhalət üzürlüdür deməklə, mən onu qəst edirəm ki, bugün şirk edən, cahilliklərinə görə şirk edənlər müsəlmandır, hüccət çatana qədər üzürlüdür. Bu küfürdür. Bunu etiqad edirsə, bu nədir? Bu etiqadına görə bu kafirdir. Yox, desə ki, yox, mən bunu qəst etmirəm. Şirk edən hər bir halda istəyir hüccət çatsın, istəyir çatmasın hüccətdən. Əvvəldə sonra da şirk edən müşrikdir. Ancaq bunlara əzabın verilməsinə gəldikdə isə üzürlüdürlər. Dəlil nədir? Allah Əzə və Cəllə deyir ki, biz heç bir qövmə rəsul göndərməyincə əzab etmərik. Bunu deyirsə, demək bu doğru sözdür. Düzdür mü? Buna deyirlər nə? Məəl təkfir. Yəni, bir adam deyir, böyük şirkdə cəhalət üzürlüdür, sən də tez onu bu sözünə görə təkfir edirsən. Deyirsən, bu küfür elədi. Halbuki bu küfür deyil. Və dedik ki, bir müsəlmanı nə ilə təkfir etmək olar? Tövhidi sabit olan bir kəsi üç şey ilə təkfir etmək lazımdır. Digər hallarda təkfir etmək nədir? Bidətdir. Əhl-i sünnətin mənhəci deyil. Hansılar da olar? Kim bilir? Nə ilə təkfir edək bir müsəlmanı? Bir. Dediyi açıq, sarı, heç bir təvilə, heç bir yozuma yol verməyəcək küfür sözü ilə. Açıq bir küfür ilə. Məsələn, adam deyir ki, Muhammed sallallahu aleyhi ve sellem risaləti tam çatdırmayıb. Bu söz nədir? Küfürdür. Düzdür mü? Deyir ki, Quran təhrif olunub. Bu nədir? Küfürdür. Bunun başqa bir gözmü ola bilər? Yox. Allah Azze ve Celle'ni söyür. Quranı söyür. Dinin hər hansı bir şüarını təhqir eləyir. Bunlar nədir? Açıq küfürdür. Bunun təvili yoxdur. Bu bir. İkinci, etdiyi açıq, sarı bir əmələ görə, küfür bir əməl. Hansı ki, o əməlin heç bir təvili yoxdur. Əlindəki kitabın, Quran-ı Kerim kitabı olduğunu bilir, atır, onu yandırır və yaxud bir nəcis yerə atır. Bunun təvili var? Yoxdur. Üçüncü, etdiyi açıq, onun açıq, sarı bir etiqadına görə, küfür etiqadına görə. Dördüncü bir hal nədir? Yoxdur. Üç halda təkfir olunur. Və dedi ki, bundan başqa olan təkfirlər hamısı zən ilə olan təkfirdir, bidətdir.
Ki Müslüman bununla ne etməlidir? Qaçmalıdır. Zən ilə olan təkfir. Yəni, nədir? Zən ilə təkfir olan nədir? Əslində, bu birinci dərsdə danışmaq daha uyğun olardı bu barədə. Ancaq mövzu uzun olacaq deyə, eyb yox, ikinci dərsdə danışaq. Zən ilə olan təkfir nədir? Və mə'nə təkfiri biz zanni əllə yəkunu ində şəxsi fit təkfiril əxihil muslim. İllə zan. Zənn ilə olan təkfir odur ki, bir şəxsdə müsəlman qardaşını təkfir etmək üçün dəqiq, qəti bir dəlil yoxdur. Yalnız zənn var. Bir şəxs bir müsəlman qardaşını təkfir edir. Onun mənası odur ki, zənn ilə təkfir mənası odur ki, bir şəxs müsəlman qardaşını təkfir edir. Ancaq təkfir etmək üçün qəti bir dəlil yoxdur. İllə zan, yalnız nə var yanında? Zən var. Və lə yəmliku beyinatun yəqiniyyatun zahiratun fit təkfirihi. Onun yanında, yəni həmin kəsdə, təkfir edən kəsdə, yəqin, apaçıq, zahiri bir təkfir, təkfir etmək üçün zahiri bir dəlil yoxdur. Yəni, xülasə, bir müsəlmanı təkfir etmək nəyə dayanmalıdır? Qəti bir elmə. Zənn ilə əsla bir müsəlmanı təkfir etmək olmaz, haramdır. Yəni, keçən dərsimizdə də bu zənn ilə bu qəti elmin üç dənə şey olduğunu dedik. Üzümü? Yəni, bu elm üzəri olan təkfirdir. Yəni, bu üçündən biri olmazsa da bu nədir? Zənn ilə təkfirdir. Bəs zənn nədir? Zənn, usul-ü fiqhdə zənnin tərifi var. İdrəku şeyun ma'a ehtimal biddir mərcuh. Bir şeyi doğruya yaxın ehtimal ilə bilmək. Bir şey haqqında elmin var, amma elmin qəti deyil. Ehtimallıdır. Ola da bilər, olmaya da bilər. Amma olması daha yaxındır. Doğruya daha yaxındır. Buna deyirlər nə? Zən. Və belə bir təkfirlə, hətta o ehtimala doğruya daha yaxın olan bir ehtimal olsa belə, bir müsəlmanı belə bir zənlə təkfir etmək nədir? Haramdır. Yəni, başqa bir deyimlə desək, ispatı mümkün olmayan hər şey zəndir. Bir hökum verirsən, ispat edə bilmirsən. Deyirsən, bu belədir, deyirəm, ispat et. İspat edə bilmirsən. Bu nədir? Zəndir. Yəni, belə bir yolla bir müsəlmanı təkfir etmək haramdır. Zənn ilə təkfir dedikdə nəyə qəsd edirik? İslamı qəti olaraq sabit olan bir kəsi heç bir dəlilə söykənmədən sırf zənn ilə təkfir etmək. Yoxsa, məsələn, elə şəri hökmlər var ki, burada zənn ilə hökm verilir. Hansı ki, bir əməl barədə qəti, sarih bir nas yoxdur. Alimlər ayə və hədislərin zahiri ilə içtihad edirlər. Bəzi hökmlər ihtisas edirlər. Bəzi hökmlər ortaya çıxardırlar. Yəni, içtihad ilə sabit olan hökmlər isə nədir? Zənni hökmlərdir. Çünki bu barədə qəti bir hökm yoxdur. Qəti bir hökm olsaydı, zaten nədir? Zənni ehtiyac olmazdı. Lə yəcüzul içtihad mövrudun nas. Nasın varid olduğu yerdə içtihad nədir? Caiz deyil. Yəni, belə bir durumda içtihad əhlinin bu görüşünü götürərək, hər hansı birinin bir görüşünü götürərək edə bilərsən. Məsələn, buna misal verək, namazın tərki, zəkatın tərki, xavaricilərin kafir olub olmaması kimi məsələlər. Bunlar nədir? Məsələn, namazı tərk edənin təkfir edilməsində alimlər ixtilaf edib. Nə üçün ixtilaf ediblər? Bu barədə qəti, sarih, açıq bir dəlilin olmadığına görə. İctihad ediblər və ixtilaf baş verib. Yəni, biz namazı tərk edəni təkfir edirik. Ancaq qəti, sarih, açıq, inkarı küfür olan bir dəlillə təkfir edirik, yox. Zənn ilə, ictihad ilə. Düzmü? Yəni, biz bu haqda danışmırıq. Və yaxud xavaricilərin təkfiri kimi, xavaricilərin təkfirində sələf ixtilaf edib. Biz bu təkfirdən danışmırıq. Biz o kəsdən danışırıq ki, bir adam, bir müsəlman, müvahid, tövhid əhlidir, namaz qılır, açıq, sarih bir küfrü yoxdur. Bunu təkfir etmək üçün dəlilə söykənməyən bir təkfirdən danışırıq. Bu təkfir edirlər nə? İctihad, zənn ilə təkfir. Bu bir zikr etdiyim təkfir növü isə bu bizim mövzumuz deyil. Çünki bu barədə içtihad baş veribsə,
El-içtihad la yunqadu bi mislih. İçtihad öz misliyle batıl olmaz. La inkar fil içtihad. İçtihadda inkar yoktur. Yani bir alim içtihad edip değilse namazın terki küfürdür. Diğer alim de içtihad edip değil ki namazın terki küfür değil. Burada birbirini inkar etmeyi, birbirini tekfir etmeyi, birbirini tefsir etmek nedir? Olmaz. Çünkü bu qəti nas üzerine kurulan bir hüküm değil. Bizim mövzumuz kitab ve sünnette məzəmmət olunan, qadağan olunan, haram olan zənlə təkfir etmək mövzusudur. Allah Azze ve Celle buyurur ki, Hucurat suresinde, Ya eyyuhallazina amenu ictenibu kesiran mine zan. Ey iman getirenler, zənnin çoxundan çekinin. Ey iman getirenler, hansıdır? Qınanılmışsan, zənnin çoxundan çekinin. Yine Allah Resulü sallallahu aleyhi ve sellem buyuruyor ki Aleykum bizzan sizi zenden çekindirdim. Hakikaten en büyük yalan, yalanın en çoku nedir? Zendir. Zen hakkında inşallah bu kadar kifayetdir. Yani esas bildiniz ki zen deyende neye gəstidirəm? Zenden gəst olunan nedir? Ve zen ile olan təkfirin növlərindən danışdıq. Birincisi dedi ki məal ile olan təkfir. Məal təkfiri. Ve ikinci bir növü nedir? Bugün Müslümanlar arasında şiddetle yayılan, çok geniş yayılmış, adalet vəsfi daşımayan bir nəfərin şahitçiliği ile Müslümanı təkfir etmek. Yani kim olur olsun, iki gözün işığı olsa belə, bir kəsin şahitçiliği ile bir Müslümana kafir hükmü vermek, təkfir etmek haramdır. Hələ bu adam ədalət vəsfi daşımırsa, onda tam bir həlakdır. Yəni günümüzdə ədalət vəsfi daşıyan müsəlman tapmaq o qədər çətindir ki, yəni şəriət ədalət deyəndə nəyi qəsd edir? Şəriətin ədalətli kəs dediyi kəs kimdir? O kəsdir ki, böyük günahlarda çəkinib, böyük günah etmiş. Kiçik günahlar üzərində də israr etmiş. Bəzən kiçik günah edir, tövbə edir. Amma böyük günah qəti etmir. Bu adama şəriət, ədalət vəsfi verir. Deyir ki, bu adam ədalətli adamdır. Və onun şahidçiliyini qəbul edir. İki dənə belə bir adam olarsa, bir müsəlmanı təkfir etmək üçün, bir adama kafir vermək üçün, iki dənə belə bir adam varsa, vəsf eləyən, şəriətin vəsf etdiyi. Bunun ikisinin şahidçiliyi ilə bir kəsə nə olur? Kafir hükmü verilir. Yəni, indi bizim hansımızda bu vəsif var? Yəni, hansımız iddia eləyə bilərik? Hansımızda belə bir cəsarət var ki, mən həmin kəsəm, mən ədalətli kəsəm? Şəriətin vəsif etdiyi. Yəni, inanmıram ki, içimizdə belə bir cəsarətli adam olsun. Özündə bu vəsifi görsün, düzümü? Allah Azze və Cəllə buyurur ki, Ya eyyuhəlləzinə əmanu, incəəkum fəsiqum binəbəin fətəbəyyənu. Ey iman gətirənlər! Fasik sizə bir xəbər gətirdiyi zaman onu araşdırın. Əmr edir. Fasikin gətirdiyi xəbəri araşdırmağa Allah Azze ve Celle əmr edir. Nə üçün? Ən tusibu qavmən bi cəhalətin fətusbihu alə mə fəaltum nədimin. Yoxsa cahilliklə bilmədən bir qövmə zülm edərsiniz, bir qövmün haqqına girərsiniz və bundan sonra peşman olarsınız. Bir fasikin xəbəri ilə hökm verərsiniz, bir fasiqin xəbəri ilə hərəkət edərsiniz, sonra peşman olarsınız. Əhlüsünlə ittifak edib ki, bir müsəlmanı təkfir etmək üçün iki adil şahid və ya özünün etirafı şərtdir. Bir adam ya deməlidir, etiraf etməlidir ki, mən filan küfrü etmişəm, ya da iki adil şahid də dediyim kimi, ədalət vəsfi olan, böyük günahlardan çəkinib, kiçik günahlarda israr etməyən bir kəs olmalıdır ki, onların o ikisinin şahidçiliyini qəbul edib biz bir nəfərə kafir hükmü verək. Yəni dünyadakı şəri hökmlər şəri isbat yollarına bağlıdır. Şəri isbat varsa hökm verilir, yoxdursa verilməz. Məsələn, bir kəsin zina etməsi haqqında 3 şahid var. 4-cü şahid yoxdur. 4 şahid lazımdır, düzdürmü? Zina etməsi haqqında 4-cü şahid yoxdur. Və ya 4-cü şahid var, amma tərəddüd edir. 3 şahid deyir ki, mən filan kəsin zina etdiyini gözlərimlə görmüşəm.
Zina nece sayılırsa, zina neye değilirse o şekilde görmüşüm. Dördüncü şahit deyir ki, mən onları bir yerde gördüm, tək gördüm, bir otağda tək başını görmüşüm. Ama o tarafını dəqiq görmüşüm, tereddüt edir. Yani zinanın sayıldığı şekilde onu görmemişim, tereddüt edir. Həmin zinakara rəcim hükmü uygulanır? Yox. Əksinə o üç nəfərə iftira cəzası verilir. Ömər bin Xattabın zamanında dört nəfər gəlir şahitçilik etmək üçün. Zina şahitçiliyi. Üçü şahitçilik eləyir, biri şahitçilik etmir. Deyir, mən tərəddüd eləyirəm, o tərəfini görməmişəm. Ömər bin Xattab nə eləyir? Üç nəfərə iftira cəzası vurur, 80 şallıq. Yəni, o qədər hökm vermək nədir? O qədər ağır bir şeydir. Yəni, əgər bu zina kimi günah səbəbi ilədirsə, onu da təkfir kimi ağır məsələdə necə? Hansı daha ağır məsələdir? Bir kəsə zinakar demək, yoxsa bir kəsə kafir demək? Kafir demək daha ağırdır. Əgər bir adam bir müsəlmanın küfr etdiyinə şahitçilik edərsə, sonra bu adam bunu inkar edərsə, bir adam deyir ki, mən şahitçilik etmişəm ki, filan kəs küfr edib. Amma həmin adam, iftira atılan adam, müsəlman deyir, yox, mən etməmişəm. Bu şahitçilik edənin şahitçiliyi nə olur? Rədd olunur, qəbul olunmur. Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah Sarımül Məslul adlı əsərində buyurur ki, Ən-Nəbi sallallahu aleyhi ve sellem ləm yəkun yəqimul hədd bi'ilmihi. Allah Resul sallallahu aleyhi ve sellem mücərrət bilgi ilə, mücərrət ilm ilə həddi tətbiq etməzdi. Vələ bi xabəril vahid. Bir nəfərin xəbəri ilə, bir nəfərin şahitçiliyi ilə hökmü tətbiq etməzdi. Bir nəfər şahitçilik edir və yaxud özü bunu bilir. Yenə hökmü tətbiq etməzdir. Vələ bi mücərrədil vahiy. Və ya mücərrəd bil vəhiy ilə də hökmü tətbiq etməzdir. Vəhiy gəlir, vəhiy ilə yenə bir hökm tətbiq edilmir. Və illə bi dəlail və şəvahid. Yalnız dəlillərlə, açıq dəlillərlə və ya şahidlərlə hökmü tətbiq edərdir. Yəni, məsələn, münafiqlərin başçısı küfür edir. Ubey ibn-i Səlul küfür edir. Allah Azze ve Celle həqiqətən onun küfr etdiyini vəhiylə nazil edir. Allah Resulü sallallahu aleyhi ve sellem. Amma Allah Resulü sallallahu aleyhi ve sellem həmin münafiqə cəza tətbiq etmiş. Şahid yox idi. Çünki iki dənə şahid yox idi. Bir şahid var idi. Yəni bu qədər nədir? Ciddi məsələdir. Yenə Qadi Burhanəddin İbni Fərxun Əl-Məliki rahiməllah buyurur ki, وَلَا تُقْبَلُ الشَّحَادَةَ بِالْرِدَّةِ الْمُجْمَلَةِ Mücmel bir şahitçilikle, mücmel bir şahitçilik kabul olunmaz. Bir kəsin mücmel bir şahitçiliyi kabul olunmaz. كَقَوْلُ شَوَاحِدْ كَفَرَ فُلَان Necə ki, şahitler deyir ki, filan kəs küfür etdi. Belə bir, sadece deyirlər ki, küfür etdi, filan kəs küfür edir. Belə bir mücmel şahitçilikle, hökm tətbiq edilməz, onun şahitçilik qəbul olmaz. Av irtədə və yaxud deyək ki, filan kəs mürtəd oldu. Bəl ləbuddə min təfsil mə səməuhu və rəuhu minhu. Əksinə, labuddur ki, o eşitdiklərini və yaxud gördüklərini təfsilatı ilə açıqlasınlar. Necə küfür edib? Harda, necə, küfrü nə edib, nə deyib, nə edib? Etdiyi əməl nə idi? Yəni, quru-quru filan kəs küfür edib. Belə bir adamın nədir? Şahitçiliyi qəbul edilməz. Onun necə bir küfür etdiyi, nə etdiyi, nə vaxt hard etdiyini təfsilatıyla nə etmədilər? Açıqlamalılar. Nə üçün? Li ixtilafin nəsi fit təkfir. Çünki insanlar təkfirdə ixtilaf ediblər. Fəqad yətəqidunə kufran mə leysə bi kufur. Bəzilərinin küfür demədiyi şeyə digərlər küfür deyib. Bəzilərinin küfür demədiyi şeylər digərlər küfür dediyi üçün İnsanlar ixtilaf etdiyi üçün mücərrəd olaraq filankəs küfür etdi, kafir oldu deyə heç 100 dənə belə şahit olsa bunun şahitçiliyi nədir? Qəbul edilməz. Çünki ola bilər ona görə küfür olan şey sənə görə küfür deyil. Heç o düzgün başa düşmüyü bunun nə olduğunu. Aydındır. Yəni buna görə də bir kəsdə küfür olan sözlər eşidilir. Xəbərlər gəlir. Ancaq qəti şəri dəlillərlə ispatlanmazsa
Və həmən adam da bunu inkar edərsə, mən belə söz deməmişəm və ya belə şey etməmişəm deyərsə, o kəs təkfir edilməz. Hətta ondan bu sözü qəti olaraq eşidən və ya əməli görən kəs bu işin əhlidirsə, yəni özü ədalət sahibidir, təkfirin qaydalarını bilir, bu kəsi qəti olaraq kafir olduğunu şəri yöndən bilsə belə, o özü təkfir edə bilər. Yəni bir adamın açıq küfür etdiyini sən görmüsən, şirk etdiyini görmüsən, şirk əməl etdiyini görmüsən. Sən bunun həqiqətən günəşi gördüyün kimi küfrünü görmüsənsə və bunun da küfür olduğunun dəlilini bilirsənsə, sən bunu təkfir edə bilərsən. O demək deyil ki, sənə şahidin yoxdursa, sən də təkfir etmə, mən yanımda şahid axtarmalıyım. Yox, edə bilər, ancaq başqasını buna məcbur edə bilməz. Burasını başa düşdün mü? Sən deyə bilərsən ki, mən onun küfr etdiyini görmüşəm, buna şahidəm, görmüsənsə, eyvallah, tüklər demişkən, özün təkvir edə bilərsən. Amma sən mənə, sən də təkvir etməlsən, etməsən, sən də kafirsən deyə əslə mənə məcbur edə bilməzsən. Çünki sənin şahidçiliyi mən qəbul etmirəm, sən bir nəfərsən, bir nəfərin şahidçiliyi şəriətdə qəbul deyil. Özünlə yanaşı bir dənə də adil bir şahid tapmalısın, gətirməlisən. Aydın, yəni bugün ən çox müsəlmanlar arasında yayılan bir şey. Biri çıxır deyir ki, filan kəs küfr edib. Mən gözümlə görmüşəm, şahid olmuşam, sonra da deyirlər, sən də onu təkfir elə, filan kəsi təkfir edirsən mi? Etmirsənsə, sən də kafirsən. Niyə? Filan yerdə gördüm, küfr edib. Sən görmüşəm, mənə onu məcbur edə bilməzsən. Bu nədir? Bu bidətdir, bu batildir. Yəni, bizdə isə nədir? Dediyim kimi, tam əksi. Nəinki bir ədalətli şahid. Tanımadığımız, görmədiyimiz birinin sözü ilə bir-birimizə müamilə edirik. Yəni, onu qoy bir kənara, bir qadının sözü ilə bəzən hökum veririk. Filan kəsin zövcəsi, filan kəsin zövcəsinə deyib, o da ərinə deyib, zövcəsinə deyib ki, filan kəs kafir olub. Bir də görsən ki, ümumətin yarısı onu təkfir edir. Filan kəsin, filan kəsin, filan kəsin, filan kəsə çatdırıb. Yəni, bu zəlalətdir. Bu bidətdir, bu azğınlıqdır. İbn Qudamə Muğnidə Mürtəd babında deyirik, buyurur ki: "Və tuqbalu şəhadətə aləriddəti min adlayn fi qawli əksərə əhlil-ilm." Elm əhlinin əksəriyyətinə görə, çoxuna görə riddət hökmü iki adil şahidin İki adil kəsin şahidçiliyi ilə verilir. Elm əhlinin əksəriyyətinə görə. Əksəriyyət nədir? Çoxluq. Yəni, azlıq nədir? Bir nəfər kifayət görür? Yox. Və bihi yəqulu Malik vəl-Əvzai və Şafii və əshəb-i Ray. Bu, İmam Malikin, Əvzainin, İmam Şafinin və Ray əhlinin, yəni hənəflərin nəydi? Qövlüdür. Onların qövlü odur ki, iki dənə adil şahidçiliklə bir kəsə mürtəd hökm verilir. Və qalə İbn-i Münzir, İbn-i Münzir buyurur ki, Və lə nə'ləmu əhədən xaləfəhum illə Həsən. Buna ixtilaf edən, buna etiraz edən heç kəsi bilmirik, yalnız Həsən-ül Basridən başqa. Qalə lə yuqbəli fil qitələ illə ərbəət. O dedi ki, öldürmək üçün, ölüm üçün dörd dənə şahid gərəkdir. Həsən-ül Basr buna müxalifət edib. İki dənə şahidçilik şey görməyib, kifayət görməyib, dörd dənə şahidçilik gətirib. Nəyə görə? Ölüm hökmü. Bunu zinaya qiyas edərək, zina edən, evli zina edən rəzmə olaraq. Buna qiyas edərək deyib ki, dörd dənə şahid lazımdır. Yəni, bütün bu dəlillər nəyə dalalət edir? Bir müsəlmanı zənn ilə təkfir etməyin nə dərəcədə təhlükəli bir şey olduğuna. İkinci, belə bir əməlin insanın öz-özünə qazandığı günahdan əlavə, Ümməti fəsada sürükləyir. Ümməti Allah Əzə və Cəllənin şiddətlə haram etdiyi parçalanmağa, müsəlman arasında kin, düşmənçilik yaymağa səbəb olur. Yəni, bu elə bir xəstəlikdir ki, zənn ilə təkfir, elə bir bəladır ki, insanın tək özündə dayanmır. Ümmət bundan parça-parça olur. Üçüncü, bir insanın bir kəsdə açıq, küfür, şirk, haram görərsə, bu yalnız onun özünü bağlayır. Bunu dedik. Yəni, başqasını buna məcbur edə bilməz. Ta ki, ədalətli iki şahidlə isbat edənə və ya özü bunu təsdiq edənə qədər. Bu təkfirin hansı növüdür? Birinci dediyimiz.
bir kəsin şahitliyi ilə və ədalət vəsfi daşımayan, ədalət vəsfi də dedik, kimdir? Böyük günahlardan tamamilə çəkinib, kiçik günahlar üzərində də israr etmiş. Allah Azze ve Celle vacib etdiklərini hamısını yerinə yetirir, haram etdiklərindən də çəkinir. Bu, ədalətli kəsdir. Belə bir kəsin, iki dənə belə bir kəsin şahitliyi qəbul olunur. Yəni, saniyən var mı içimizdə belə bir adam? Bilmirəm. İkinci bidət təkfir hansıdır? Yəni, bu da xüsusən günümüzdə ən çox yayılan nəfs ilə, nəfsi haldır. Qisas almaq üçün edilən təkfir. Görürsən ki, bir kəs müsəlmanı haqsız yerə təkfir edir, bu ona çox ağır gəlir. Həzm edə bilmir. Səbəblər axtarır, yollar axtarır. Onun gizli hallarını araşdırmağa başlayır. Nə üçün? Ki onu da təkfir etsin, qisas alsın. Yəni, bu doğru şey deyil. Və ya tez tez suallar verirlər ki, bəs filan kəslər bizi haqsız yerə təkfir edirlər. Müsəlmanı da haqsız yerə təkfir etmək xavaricilikdir. Xavaricilər müsəlmanları haqsız yerə təkfir edirlər. Xavaricilərin hökmündə də alimlər ixtilaf ediblər. Biz də alimlərin bu görüşünü götürək, kafir olma görüşünü götürək, onları təkfir edək. Bir yol axtarırlar. Yəni, özlərinin təkfir olunması onlara ağır gəlir. Onlar zaten ədalətsiz olaraq, haqsız olaraq təkfir edirlər. Yəni, bunun sənə heç bir zərəri yoxdur. Onların səni təkfir etməsini, haqsız olduğunu, ədalətsiz olduğunu bilirsənsə və buna dəlilin varsa, sən niyə narahat olursan? Niyə sən nəfsinə ağır gələrək onları da təkfir etmək üçün yollar axtarırsan? Bu doğru şey deyil. Bu bidətdir. Ancaq ola bilər, onlar xavarici də ola bilərlər, kafir ola bilərlər. Ancaq sən burada onları qəti, açıq bir şəri dəlillə yox, nəfsinə ağır gəldiyi üçün, səni təkfir etmələrini həzm edə bilmədiyi üçün yol axtarırsan. İbn Teymiyyə rahimehullah buyurur ki, biz bizi haqsız yerə təkfir edənləri təkfir etmərik. Bizi söyənləri söymərik. Bizə zülm edənlərə zülm etmərik. Bu, əhl-i sünnətin yoludur. Yəni, onlar səni zülmlə təkfir edirlərsə, o demək deyil ki, sən də zülmlə onları təkfir etməlisin. Yəni, o zaman sənin bugünkü cəhmilərdən, bu müşrik kafir cəhmilərdən fərqin nə olur? Cəhmilərin etiqadıdır bu. Onlar bugünkü cəhmi dəvətçiləri şirk edən, küfr edən, tağuta ibadət edənləri təkfir etdiyimiz üçün bizə xavaric deyirlər. Və sonra da sələfdən xavaricilərin kafir olması haqqında nəqillər gətirərək bizə kafir deyirlər. Yəni, nə qədər vicdansız ola bilərsən ki, gecə gündür şirk edənləri, təkfir edənlərə üzr gətirirsən, şirk edənlərə üzr gətirirsən gecə gündür şirk edənlərə. Ancaq onları təkfir edənlərə heç bir üzrün yoxdur, nəqil gətirərək onları kafir görürsən. Tövhid əhlini kafir görürsən. Yəni, sən də bir bəhanə axtarsan, bir yol axtarsan, onlardan nə fərqin oldu ki? Onların durumuna düşəcəksən. Yəni, müsəlmanın ən önəmli sifəti ədalətdir. Sələfdən, bəli, xavariciləri təkfir edənlər olub. Ancaq onlar özlərini təkfir etdiklərinə görə yox, səhabəni təkfir etdiklərinə görə, nasları inkar etdiklərinə görə, qəti açıq hökmləri dəyişdirdiklərinə görə hökm veriblər. Yəni, məsələn, İmam Buxari xavariciləri kafir görüb. Düzdürmü? Amma İmam Buxari xavariciləri ona görə təkfir etməyib ki, xavaricilər İmam Buxarini təkfir edirdilər. Yox. Xavaricilər sahabələri təkfir etdiyinə görə, hökümləri, dinin qəti məsələlərində olan hökümləri dəyişdirdiklərinə görə, böyük günahlara görə insanları təkfir etdiklərinə görə İmam Buxari onları təkfir edib. Yoxsa İmam Buxari onların qisas alaraq, siz mənə təkfir edirsinizsə, mən də sizi təkfir edirəm, bir bəhanə axtarıram deyə bir şey olmayıb. Yəni, bugünkü müsəlmanlarda var belə bir şey, bu doğru bir şey deyil. Hələ-hələ sən bunun arxasında gizlənən şey onların səni təkfir etdiyin üçün onları təkfir etməkdirsə, yəni bu artıq nəfsin bura girirsə, bu zəlalətdir, bu doğru şey deyil. Yəni, haqsız yerə bir kəsi təkfir edəcəksənsə, mütləq bir gün həmin silah nə olur, sənin özünə yönəlir. Müsəlman zərrə qədər də şəriətə öz nəfsini daxil etməməlidir. Əgər şəriətə nəfs qatılarsa, bu əsla bərəkətli olmaz. Əksinə, bu zəlalətlə nəticələnir. Sənin təkfir etdiyin şəxslər, sələflərin
təkfir etdiyi xavaricilərlə eyni hökmdə olduğunu ispat etməyin üçün qəti, açıq, sarıq bir dəlilin olmalıdır. Yəni, sən içtihad əhli olmadığın üçün də əlində qəti, sarıq bir dəlilin olmadığı üçün də nəyə edəcəksən? Öz nəfsinə gedəcəksən. Ona görə də biz içtihad əhli deyilik. Biz sələfin izi ilə getməyə çalışan, onların dedikləri ilə deyən, onların danışdıqlarını danışan, sustuqları yerdə susan biriyik. İnsan nə qədər Allah Azə və Cəllə şəriətini təmiz saxlayarsa, əsla öz nəfsini ona qarışdırmazsa, Allah Azə və Cəllə onu ucaldar dünyada və axirətdə. İnsan nə qədər nəfsinə xoş getsə belə, əlində yüksək, üstün dəlillər olsa belə, bu dəlillər qəti olmadığı müddətcə və gizli-gizli öz nəfsini də ona qatarsa, onun zəll olması mütləqdir. İnşallah bununla kifayətlənək. Allah Azze və Cəllə bizi ədalətli olaraq, mömin olaraq özündə qovuşan qullarına eləsin. Sübhanək Allahümə bəhəmdik. Əşhədəmən lə iləh ilə ənd. Əstəxfiruqə və tübləyik.